Gəlinin 9, bəyin isə sadəcə 7 yaşı var. Aranızda bu uşaqların valideynlərini, o toyda iştirak edən insanları qınayanlar olduğunu hiss edirəm. İlk eşitdiyim zaman mən də təəccüblənmişdim. Dedim, bunların dini imanı yoxdurmu? Sonra düşündüm, yəqin təriqətləri belədir. Uşaqları erkən yaşdan nənəm demiş ayaqbaş ediblər. Dünyada bu cür anormal adətləri olan az ölkə yoxdur. Amma sonra nə o toya yığılanları, nə də valideynləri qınamadım. Çünki iki az yaşlının da həyat hekayəsi düşündüyümüz kimi deyilmiş. Maraqlıdır ki, əsərin qəhrəmanı 9 yaşını yenicə qeyd edən balaca cayladı. Qeyri-adi toyun baş tutmasına səbəb isə həkimlərin qızcığazın valideynlərinə sizin övladınızın cəmi bir neçə həftə ömrü qalıb söyləməsidir. Çaşbaş qalan ata və ana çarəsiz şəkildə qızlarının son anlarını gözyaşlı keçirməsini istəmirlər. Onlar balaca qızlarından ən böyük arzusunun nə olduğunu soruşurlar. Cayla atasına deyir ki, hər kiçik qızın xəyalında canlandırdığı gəlinlik donunu o da geymək istəyir. Valideynləri anlayırlar ki, gəlinlik geyinməsi üçün onun böyüməsini gözləmək ağılsızlıq olar. Bu mümkünsüzlüyü dərk edən valideynlərin hər şeyə rəğmən 2 ildir qan xərçəngi xəstəliyindən əziyyət çəkən qızlarının bu arzusunu reallaşdırmaqdan başqa əlacları qalmır. Onlar Cayladan evlənmək istədiyi oğlanın adını soruşanda, qızcığaz Dallasdakı uşaq xəstəxanasında tanış olduğu 7 yaşlı dostu Jose Griggs-i göstərir. Kiçik bəyə meylini salan Cayla, gözyaşlı valideynlərinə mənim ondan çox xoşum gəlir söylüyür. Maraqlıdır ki, balaca bəy də vaxtı ilə eyni xəstəlikdən əziyyət çəkib. Lakin o, ölümün yaxasından canını qurtarmağı bacarıb. İstər oğlanın, istərsə də qızın valideynləri Caylanın son arzusunun gerçəkləşməsinə bir az tərəddüd eləsələr də, onlar qızcığazın qəlbini qırmaq istəmirlər. Və onun xəstəxanadaykən dostlaşdığı 7 yaşlı Jose Griggs ilə evlənməsinə icazə verirlər. ABŞ-ın Texas əyalətində 2009-cu ilin fevral ayında reallaşan nikah mərasimində ölümünü gözləyən kiçik gəlin ağ paltar geyinib başına tac taxır. Toy günü bütün qayğılarını unudan balaca cütlük üzüklərini taxdıqdan sonra əbədi olaraq dost qalmağa söz verirlər. Həmin an olduqca həyəcanlı olduğunu deyən Cayla evlənməyin çox gözəl bir duyğu olduğunu söylüyüb. Anası isə deyir ki, biz qızımızın bu arzusunu yerinə yetirməyə bilməzdik. Toyunda They Love Bug adlı musiqinin sədaları altında seçdiyi oğlanla rəqs edən Caylanın ən gözəl günündə ona dostları və ailəsi şahidliyi edir. Salonda satılan çiçəklərdən toplanan pul isə Caylanın istəyi ilə eyni xəstəlikdən əziyyət çəkən insanlara paylanılır. Çarəsiz ata da toy günü qızının üzünün gülməsini onun xoşbəxt olması kimi qiymətləndirir. Xəstəxanada qızının çox solğun olduğunu, toy günü isə onu tanımadığını, ağ gəlinlikdə çox gözəl və xoşbəxt olduğunu dilə gətirir. Valideynlərinin ürəklərinin sındığı an isə 2009-cu ilin aprel ayına təsadüf edir. Balaca qızın xoşbəxtliyi uzun çəkmir. Cayla əbədi olaraq həyata gözlərini yumur. Həyatda başımıza nə gələcəyini bir Allah bilir.
Allahdan da arzum budur ki, heç bir ata-anıya övlad dağı çəkdirməsin. Belə, maraqlı həyat hekayələrinin davamının gəlməsi üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Zəng işarəsinin üstünə vurun ki, yeni videolar gələndə xəbərdar olasınız. Digər maraqlı videolara isə sol tərəfdən üstünə vuraraq baxa bilərsiniz. Özünüzə yaxşı baxın. Qismət olsa görüşərik. Hələlik.